Bakıda 3 yaşlı uşaq 16-cı mərtəbədən yıxılıb. Global Xəbər APA-ya istinadən xəbər verir ki, hadisə Səbail rayonu 22 ünvanında C blokunda qeydə alınıb. Binaya qonaq gələn ailənin 3 yaşlı oğlan övladı 16-cı mərtəbədən pəncərədən yerə düşüb və hadisə yerində keçinib. Hadisə yerinə hüquq mühafizə orqanlarının və təcili yardım briqadasının əməkdaşları cəlb olunub.